Dina, xoş gəlmisən. Xoş gördük. Nə gözəlsən, Dina. Mikrofonu. Dina, eşidirsən məni? Eşidəm. Hə. Dina, xoş gəlibdi. Dina, çox gözəlsən. Dina, möhtəşəmsən. Dina, gözəlsən. Və mən səni alqışlayıram, atan üçün gəlmisən. Mən sənə minnətdaram ki, öz keçmişini axtarırsan. Mən sənə minnətdaram ki, öz soy kökünü axtarırsan. Mən sənə minnətdaram ki, o qədər məsafəni qət eləyib mənim qohumlarım var. Mənim atam var. Mən onun kimliyini bilməliyəm. Mən onu tapmalıyam deyirsən. Mən səni alqışlayıram. Möhtəşəmsən və xoş gəlmisən Azərbaycana, öz vətəninə. Şahin? Eşitmir Dina, Şahin. Eşidirsən? Səs rejissoru. Buyur. Dina? İzleyelim. O bizə səni axtarıram verilişinə müraciət etməyimizi tövsiyə etdi. Doğrudan da müraciətimizdən qısa bir zaman sonra bizimlə əlaqə saxlayıb bizi çağırdılar. Lakin həmin vaxt səhhətimlə bağlı problem yaşadığım üçün gələ bilmədim. Amma indi buradayam. 37 il sonra atam üçün gəlmişəm. Atamı axtarmağımın əsas səbəbi bunu ürəyimin istəməsidir. Sanki qan çəkir. Onu bilmək, tanımaq istəyirəm. Onu hər halı ilə qəbul etməyə hazıram. Əgər o məni görürsə, xahiş edirəm. Bu dəfə qızı üçün gəlsin. Əziz atam, mən səni çox görmək istəyirəm. Sən mənim yanımda heç vaxt olmamış olsan belə, mən səni çox sevirəm. Просто увидеть, поговорить, обнять. Sadece görmək, danışmaq və qucaqlaşmaq. Больше ничего. Başqa heç просто увидеть. И вам спасибо большое. Очень благодарна. Çox minnətdaram. Dina. 42 il. Neçə yaşın var indi?
Мне сейчас один год. Берьяш, один год. Когда он ушел, один год. Сейчас 38. 38. Атанын 42 yaşı var idi. Sen doğulandı. Senin ise 38 yaş. Arada 4 yaş fark var. Yəni, 4 yaş o səndən böyük olubdu. Sən nə vaxtsa öz uşağını tərk edib gedərdin, Dina? Нет. Heç vaxt? Нет. Ailəlisən? Да, замужем. Bəli, ailəlidir, uşağın var. Да. Neçə uşağın var? Двое детей, сын и дочь. İki övladı var, qızı və oğlu. Neçə yaşlarındadır? Сыну 15 лет, дочке 9 месяцев. Deməli, oğlunun 15 yaşı, qızın da 9 aylıq. Vay, aradakı fərq var. Da, ona dolgajdanlı doçka. Çox gözlənli. Mən açıq deyim ki, yəni, aradakı o fərqə baxmayaraq, əsas odur ki, orada qız doğulubsa, xoşbəxtsən sən, Dina. Bax, sən atan da xoşbəxtdir ki, sən illər sonra gəlib bura onu axtarırsan. Niyə özündə onu birdən-birə, yəni, məsələn, hiss etdin ki, sən onu axtarmalısın? Nə çəkdi? Ну, я всегда его ждала. Мен һәр заман аны gözləyirdim. Всегда ждала, надежду никогда не теряла. Ümid heç vaxt, ümidimi heç vaxt itirmədim. Мои родители, родственники были против. Mənim valideynlərim, mənim qohumlarım bunun əksinə idi, yəni istəmirdilər. Вот. И, ну, я всё равно не теряла надежды. Я думала, что когда-нибудь всё равно я его найду. Мен, ама buna baxmayaraq mən heç vaxt ümidimi itirmədim və dedim ki, bir gün onu tapacağam. Sən də mənə oxşamısan, Dina. Mənim kimi deyirsən, ki, hədəflər qoyursan, deyirsən ki, bu olacaq. Спасибо. Надежду никогда не теряла найти папу. Пусть даже мы вместе не были все эти года. No, ola bilər ki, bu illər ərzində bir yerdə olmasaq da, olmadıq, olmasaq da. Я хочу его просто увидеть, посмотреть в глаза. Görmək. Necə bir ata düşünür, necə bir ata obrazını yaradıbdı Dina özü üçün. Я думаю, что он очень честный человек. Он, как я, не любит обман. Мен очень добрый. Çox vicdanlı insandır. Necə ki, mən yalanı sevmirəm, o da yalanı sevmib. Ну, я думаю, что он очень добрый человек, должен быть добрый. Ну и, ну, не знаю, Bilmiyorum. В моих мечтах он всегда добрый, честный, Benim хороший. Хаялларымда, арзуларымда о хэмише хейрхах вэ дюзгюн инсан олубду. Ялан данышмия. У меня нет фотографии даже его, но в мечтах, во сне... Məndə sadəcə onun heç şəkli belə yoxdur. Aha. Я часто вижу сон, вижу его со спины. То есть не вижу лицо, вижу спину. И он всегда смотрит в окно. Məndə də onun şəkli yoxdur, amma mən onu tez-tez yuxumda görürəm, ancaq üzünü yox. Arxadan görürəm, o pəncərədən baxır. Всё. Сала. Bizim verilişimizi yəqin ki izləmişsin. Да, видела, видела. Я не верила своим глазам, что такое вообще бывает, что люди находят спустя столько лет и Мен хәтта gözlərimə inanmamışdım ki, yəni neçə illər sonra insanlar bir-birini tapır. И что люди даже несмотря на то, что они не живут вместе, становятся очень родными. Хәтта insanlar bir yerdə yaşamasalar da sonradan yaxın olurlar. Ну, я надеюсь, что если мы встретимся, он примет меня как дочку. Мен düşünürəm ki, əgər biz görüşsək, o məni qızı kimi qəbul edəcəkdir. Всё, у меня. Səncə 38 ilin ağrısını atasızlığını, orta məktəbə gedərkən, özünü dərk edərkən,
sinif yoldaşlarının etrafındaki kızlarının atasıyla münasibetlerini görürken sen bak o iller var. Atan tapılandan sonra o iller geri dönecek mi Dina? Sen o illerin hasretinin üstünden kaç çekebilecek misin? Ну, мне его прощать не за что, он ни в чем не виноват передо мной. То, что родители не жили вместе, это, ну, это их дело. Айле, вальденлерин бир ерде яшамайыпты, бу онларын өз ишлериди. Ну, конечно, хотелось воспитываться с родным отцом. Ну, у меня есть отец. Әлбәтте, яхшы олардыр ки өз доğma атам мені тәрбие еләсін, ама менім икінчи атам, яғни өгей атадан сөйбет кетер. Да. Он не биологический отец, но он все равно как родной. Он меня воспитывал. Бәл, о биологи атам олмайып, ама о ата кими мені бақып, чок яхшы бақып, кайғы гөстәріп, доğma ата кими. Ну, поэтому я считаю, что у меня два папы. Мен düşünürüm ki benim iki atam var. Инди бір yerde yaşıyor ananla. Да, да. İkisi bir yerde yaşıyorlar. Bildiler de bura gelirsen. Да, да. Yola saldılar seni. Да, да. Мама проводила, папа проводил. Все хорошо, да. Атам анам beni yola saldı, her şey eladı. Ну, они до последнего не хотели отпускать, не верили в это, что я поеду, думали, что... Onlar son anana kadar inanmırdılar ve istemirdiler ki ben geleyim. Думали, что я просто шучу, говорю, что найду. Мен зарафат элирем. Ну, вот вы позвонили, сказали, что есть какие-то новости об отце. Я готова любые новости принять о нем. Siz zeng elediniz ki artık haber var, gel, ben de geldim. Hoş geldin. Siba. Sağ ol. Dina, benim sana tabii ki haberim var. Ama o kadar ışıklı bir, nurlu bir hanım eyleşip ki benim karşımda. Ben bilmiyorum ki ona nece haber verim. Mən bilərəkdən ona sual verdim ki, sən atanı necə təsəvvür eləyirsən? Necə bir ata olubdur? Necə bir atadır? Mən onu bilərəkdən verdim o sualın cavabını, çünki səndən almaq istəyirdim. Dürüst və xeyrxah elə dedi də. Çox təəssüf ki, Dina, bəzən düşündüklərimiz olmur, tam əks olur. Çox təəssüf edirəm ki, bəzən biz qurduğumuz xəyallar olur, arzular, amma çoxlu bacın, qardaşın olmasını istərdinmi, Dina? Да. İstəyərdim. Anan ikinci dəfə ailə qurdu. Orada qardaş bacım var. Həmən o ögey atadan. Да, брат. Var. Брат. Ki anan səndən nə isə gizlədibdi, Dina. Anan nələr isə bilib, səndən gizlədib və bəlkə də bu illər ərzində səni bu axtarışa
aparmağını qarşısına alıb, səni qırmamaq üçün, qəlbin parçalanmaması üçün. Ну, наверное, она хотела уберечь как-то дочь, если что-то было нехорошее в их семье. Бәлкә дә о мәнем öz кызыны корумак истеепди нәләрдәнсә. Мен сене бер şey дейм, Дина. Biz burada bir axtarış aparırıq. 11 yaşlı bir uşaq. Artıq 2 ay keçibdir. Yəqin ki, sən axtarıramız izləyirsənsə, yəqin sənin də xəbərin var. Rasim adlı. Da, da, yaslışılam. Bəli, eşitmişəm. O axtarışı aparandan sonra bilmirəm, bəlkə də yaşın üstə yaş gəldikcə insan dəyişilir tamamilə, fərqli bir düşüncələrə sahib olursan. Mən insanlardan qorxmağa başladım, daha da çox qorxmağa başladım. Çox acımasızdılar və bəzən də biz... Bugünlərdə qarşıma belə bir hekayə çıxmışdı. Bir gün canavar itdən soruşur ki, Ey əmoğlu, insanoğlunu necə birisi kimi tanıyırsan, iç cavab verir ki, onlar kimisə təhqir edəndə ona it köpək deyir. Canavar soruşur ki, sən heç onların uşaqlarını yedin mi? Deyir, yox. Vəfasızlıq etdin mi? Deyir, yox. Heç mənim hücumlarıma qarşı onları qorumusan, Deyir, əlbəttə, çox qorumuşam. Canavar soruşur ki, insanlar bacarıqlı insanı necə adlandırırlar bir işi bacaranda? Deyir, canavar. Canavar deyir ki, biz sən itə ilk başdan canavar qalmağı nəsihət etmədik mi? Bax, əmoğlu, mən onların uşaqlarını parçaladım, yedim, öldürmüşəm, qoyununu, malını parçalamışam, dəfələrlə vəfasızlıq etmişəm. Buna baxmayaraq, hələ də onlar öz qəhrəmanlarına canavar deyir. Ey əmoğlu, sən bir şeyi öyrənməlisən ki, həqiqətən də insanoğlu öz cəlladını ucaldıb, Ona qulluq edir. Lakin ona vəfalı olanı alçaldır, aşağılayır. Nə qədər gözəl bir hekayədir, deyilmi? Bu hekayə mənə çox təsir etdi. Həqiqətən də çox hikmətli bir hekayədir. Bizə əziyyət çəkən, bizə vəfa göstərəni alçaldırıq, aşağılayırıq. Amma bizim parçalayıb yeyənləri qəhrəmanımız hesab edirik. İndi sən də bağışla, mən sənin hekayəndə bunu dedim. Mən sənin atanla bağlı xəbər verəcəm. Amma sənin hekayəni varaqlayarkən bu hikmətli hekayəni mən xatırladım. Bir tərəfdən bütün ömrünü övladına həsr edən ana var, bir tərəfdən də bir onu bilirəm ki, sənin adan doğru edib onun axtarılmasına mane olurmuş. Onu deyə bilərəm sənə. Anan çox haqlıymışdır. Çox. Ananın sənə deyə bilmədiyi sözlər olubdur. Onları indi mən deyəcəm. Çünki sən əgər sənə axtarama gəlmisənsə,
Əgər bütün həqiqətləri eşitmək istəyirsənsə, mən bunları deyəcəm. Eşitmək istəyirsən bütün həqiqətləri? Нет. Yox. Bura qədər gəlmisən? Нет. Я уже поняла. Что? Дина. Ailədə neçə uşaqsınız? İkinci atan da var, yəni oradan neçə uşaq olursunuz? Səndən başqa neçə uşaq var? Ya i brat. İki uşaq. İki. Buradadır qardaşın? Da. Görə bilərəm. Он сейчас с маленьким ребенком, с моей дочкой. Я не думаю, что выйдут они сюда. Она маленькая. Bizim əməkdaşlarımız baxar uşağa. İcazə verirsənsə. Нет, не надо. Yaxşı. Oo. Uşağı o qədər qoruyursan, Dinara. Я его оберегаю. Əsil anasın. Dinara, mən gerçəkdən də səni o qədər çox sevdim bugün. Siz gördünüz, bizim o boyda əməkdaşlarımız və uşağa necə baxırlar, amma o öz uşağını onlara belə etibar etmədi. Mən sənə təşəkkür edirəm. Ana öz övladına elə yanaşmalıdır. Amma narahat olma. Biz bura gələn hər kəsə onun özü kimi baxırıq. Sən bizim ən əziz qonağımızsan. Təşəkkür edəcəksin. Я и так вам благодарна. Очень благодарна. Mən sizə çox minnətdarım. Sənə atanla bağlı xəbəri özün bilərsən. İstərsən verərəm, istərsən yox. Amma sənə o qədər gözəl bir xəbərim olacaqdı ki. Sən bunun üçün çox təşəkkür edəcəksin. Amma sənə bir şey deyim. Ramal, nə deyirsən? Gəzdirək. Səni gəzdirəcəyəm. Öz vətənindir bura sənin, Dinara. Azərbaycan sənin vətənindir. Nə vaxtsa olmuşdun Azərbaycanda? Yet. Heç vaxt olmamışdın. Amma eşitmişdin Azərbaycan haqqında. Hı? Gözəlliyini. Mən sənin yanındayam. Hər şey möhtəşəmdir. Hələ ki şəhəri gəzmək imkanın olmuyor. Mən biraz sənə ayıldacıyam. Biraz səni bu situasiyadan çıxarım. Sən şəhəri gəzmək imkanın olmuyor hələ, hə? Yet. İcazə verirsən? Mən gəzdirim şəhəri. Də. Bu hər insana da mənim vaxtım yoxdur. Amma sənə vaxt tapacağım. Çünki niyə sən çox yaxşı qızsan, Dinara. Bu qədər maniyələrə baxmayaq, atanın axtarmaq üçün gəldin. Və sən öz övladına bu cür sarılıb kimsəyə körpəni belə etibar etmirsən, balanı qoruyursan. Mənə görə sən mükəmməlsən. Ona görə nə deyirsən?
bir yufka yadıma düştü. İsrail'den bizim konağımız gelmişti hatırlıyorsan. Ha? Hatırlayıram, onda yaxşı gəzdirmişdik biz. Xanı mıydı? Azərbaycanımızın ən gözəl yerlərini. Bəli, çox gözəl, çox möhtəşəm. Biz ümumiyyətlə, mən sevirəm xarici ölkələrdən gələn Dinara kimi, onlar bizim vətənimizin gözəlliyini görsünlər, onlar Azərbaycanın gözəlliyini görsün. Ümumiyyətlə, Azərbaycan mətbəxi ilə tanışlığın var mı? Dalma. Dolma. Dolma. Yemək işi məndə, Xoşqadam xanım. Hə? Xoruz buğlaması. Sənə çox gözəl dolma da pişirərəm. Yemisən nə vaxtsa? Hə, dolma? Da, da. Azərbaycan restoranında. Turçi, turçi. Türkiyədə yemisən. Hə, canım, o ayrı dolmadır. Bizim dolmamız ayrıdır, Dinara. Mən sənə öz dolmamızdan, Azərbaycan dolmasından pişirəcəm və sənə mənim xəbərim var. O gün gitdiyində düşün aldatdın qalbimi bəlkə nə olursun? Bir axtardığınız varsa çəkinməyin. O gün aşkımı düzdür, elə axtarışlar var ki, qəlbinizi paramparça eləyəcəkdir. Bəlkə illərlə o yaranı hiss etməmişdiniz. O ağrını tapdığınız zaman hiss etdiyiniz kimi hiss etməmişsiniz. Amma yenə də bir axtarışa son qoymaq, məncə, nigarançılığa son qoymaq deməkdir. 38 ildən sonra Dinara öz atası ilə bağlı xəbər alacaq və Rasim ilə bağlı Hüseynin yanında çalışan şəxs telefon xəttindədir, yoxsa qısa bir ara verək.